Типу позицію свою, а самі одійшли, а наші хлопчики зайшли. Ukrayna Silahlı Qüvvələrinin 95-ci Jitomir Desant Hücum Brigadasının döyüş görüntüləri yayılıb. Döyüşçülər işğalçı Rusiya ordusunun bölmələrindən birini mühasirəyə alıblar. Təslim olmaları tələb edilən ruslar müqavimət göstərməyə davam ediblər. Nəticəsi isə Ukraynalı hərbiçinin dediyi kimi kadrlarda görüntülənib. Kamil odeşli, a naşı xubşikə zəşli. İ, cəyir. Putuşul generator, potom uzun prəşli. Vəşli səda, tam şəbul 300 ихni, şəbun tikal. И, ну, то там по дороге мне вот это было. Предлагали сдаваться, не захотели. Ну,